Elə yaşayasan ki, gərək öləndən sonra da ölməyəsən. Həyatın məqsədi məhz budur, deyirdi o. Elə özü də belə ömür yaşadı. Öləndən sonra ölməyənlər sırasına yazdırdı adını. Bəli, söhbət Mirzə Cəlildən gedir. Bu il onun anadan olmasının 150 ilidir. Prezident İlham Əliyev Cəlil Məmmədquluzadənin 150 illik yubileyinin qeyd edilməsi haqda sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Təhsil Nazirliyi və Azərbaycan Milli Elmlər Akademiyası ilə birlikdə Azərbaycan Yazıçılar Birliyinin təkliflərini nəzərə almaqla böyük demokratik ədib Cəlil Məmmədquluzadənin 150 illik yubileyinə dair tədbirlər planını hazırlayıb həyata keçirsin. Azərbaycan Milli Elmlər Akademiyası Mərkəz Elmi Kitabxanası da yazıçı, dramaturq, jurnalist, ictimai xadim Cəlil Məmmədquluzadəyə həsr olunmuş sərgi təşkil edib. Sərgi Mərkəz Elmi Kitabxana tərəfindən tərtib edilmiş tədbirlər planına uyğun olaraq təşkil edilib. Sərgidə Mirzə Cəlilin müəllifi olduğu və onun haqda yazılmış Mərkəz Elmi Kitabxana fondlarında saxlanılan kitablar nümayiş etdirilir. Bu sırada Cümhuriyyət, Danabaş kəndinin əhvalatları, bəlkə də qaytardılar, hekayələr, Mirzə Cəlil və Məmmədquluzadələr, Cəlil Məmmədquluzadə bibliografiya, Cəlil Məmmədquluzadə Molla Nəsrəddin arxivinin təsviri, Naxçıvanda Cəlil Məmmədquluzadə muzeyləri, insanlar və talilər, Cəlil Məmmədquluzadə taleyi və sənəti və başqa kitabları qeyd etmək olar. Qeyd edək ki, sərgilənən kitablar Mərkəz Elmi Kitabxananın elektron kataloqunda qeyd edilərək Milli Rəqəmsal Yaddaş Bazasında yerləşdirilib. Sərgi fevral ayının 23-ünə dək davam edəcək.